Oğlu Daxili İşlər Nazirliyində, qızı əhdliyədir, həyat yoldaşı isə Baxtiyar Sadıqovun yüksək vəzifə tutan ailə üzvləridir. Dövlətlə pul davası aparan və buna görə hətta şantaj etməkdən belə çəkinməyən Azərbaycan qəzetinin baş redaktoru, Milli Məclisin deputatı Baxtiyar Sadıqovun ömrü boyu dövlətdən faydalandığı heç kəsə sir deyil. Onun pulunu verin, yoxsa qəzeti bağlayacam. Davası da ən çox bu baxımdan gündəmə gəldi və məlum oldu ki, Vəxtiyar Sadıqovun dərdi nə qəzətçilik, nə media, nə dövlət maraqları yox, məs aylıq qazancıdır. Özü ətraf etdi ki, il ərzində qəzetə 1.5 milyon manat vəsait ayrılıb. Bu ayda təxminən 150 min manata yaxın pul deməkdir. Azərbaycan qəzetinin abunəsi, reklam qiymətləri və cüzi məbləğ təşkil edən çap xərclərini hesabladığıda məlum olur ki, qəzet təfsində özünü maliyyələşdirmək gücündədidir. Bağhtiyar Sadıqovun davası da ində dövlətdən aldığı 1.5 milyon manatı şəxsi qazanca çevirməkdir. Lakin bu Bağhtiyar Sadıqovun dövlətdən faydalandığı tək sahə deyil. Həldə etdiyimiz məlumata görə onun bütün yaxın qohumları dövlət qurumlarında vəzifə tutur. Həyat yoldaşı Afət Sadıqova Elmlər və Təhsil Nazirliyində işləyir. Oğulu Toğrul Sadıqov Daxili İşlər Nazirliyində çalışır. Qızı Günel Həmidlib həyat yoldaşının soyadını götürüb Ədliya Nazirliyinin Notarius Baş İdarəsində mühün vəzifə tutur. Qeyd olunur ki, Naşir Bəxtiyar Sadıqovun müxtəlif nazirliklərdə və dövlət strukturlarında işləyən onlarla qohumu var. Bəxtiyar Sadıqov da 10 illiklərdir Milli Məclisin deputatı və Azərbaycan qəzetinin baş redaktoru kimi fəaliyyət göstərir. Dövlətdən bu qədər fayda əldə edəndən sonra Bəxtiyar Sadıqovun ahıl yaşında dövləti şantaj etməsi, pul davası aparması onun yumşaq desək hərsliyi ilə qaynaqlanır.